Cem Qaya Naxçıvanın ən hündür zirvəsidir. Bu zirvədən baxdıqda təkcə qədim Oğuz yurdunun geniş tarixi sərhədləri deyil, həm də 7-8 min illik tariximiz də aydın görünür. Cem Qaya xalqımızın tarixən bu torpağa məxsusluğunun daş pasportudur. Dünyanın ən qədim insan məskənlərindən biri olan Naxçıvan ərazisində qaya üstü təsvirlərin qeydə alındığı bu abidə Azərbaycanın ən qədim dövr incəsənətinin, mənəvi və maddi mədəniyyətinin ensiklopediyasıdır. Uzun illər tarixin sirlərini özündə gizlədən Cəm Qaya tarixi abidəsi nəinki Naxçıvanın, ümumilikdə Azərbaycan tarixinin və mədəniyyətinin incisi hesab edilir. Dəniz səviyyəsindən 3000 metr yüksəklikdə, Kiçik Qafqazın ən yüksək zirvəsi olan Qapıcıqda yerləşən bu qayaların üzərində həkk olunan rəsm əsərləri Naxçıvan ərazisində təsvir incəsənətin geniş və yüksək inkişaf tarixini əhatəli şəkildə əks etdirir. Cem Qaya rəsimləri Azərbaycanın qədim tarixinin, maddi və mənəvi mədəniyyətinin, incəsənətinin, eyni zamanda xalqımızın etnogenez tarixinin öyrənilməsi üçün olduqca zəngin və dəyərli mənbələrdir. Sujet kompozisiya mürəkkəbliyi ilə fərqlənən qayaüstü rəsimlərin mövzusu əcdadlarımızın inancına və əmək fəaliyyətinə, ovçu, maldar və əkinçi tayfaların təsərrüfat həyatına həsr olunub. Daşlar üzərində yazılan piktoqrafik yazılar, Qaranquş, Camşölən və Nəbiyurdu yaylaqlarında qeydə alınıb. 2001-ci'de Naxçıvan Muxtar Respublikası Alim Mədrəsəsinin sərəncamından sonra Cəmi Qayada əsaslı tədqiqatlar başladı. Bir dəfə 2001, 2002, 2005-ci'de beynəlxalq ekspedisiya təşkil olundu. Bu ekspedisiya bir həftədən çox Cəmi Qayada qaldı, Qaranquş yaylağında qaldı. 2016-cı ilə qədər Cəmi Qayada olan rəsimlərin dəqiq sayıları məlum deyildi. Çünki mütəxəssislər bir neçə gün olurdular burada. Yəni hərəsi ən çox da bilinən yer Qaranquş idi, durduğumuz yer idi. Heç bölgələrin çoxundan xəbərləri yox idi. Məsələn, xüsusilə də mən aşağı baca, yuxarı göllər, Qızyalın çuxuru, Qızyalın çuxuruna demək olar ki, tədqiqatçıların mərhum alimimiz Vəli Əliyevdən başqa heç kimin ayağı dəyməmişdi. Bütün Cəmi Qayada olan rəsimləri dəqiqləşdirmək üçün 2016-cı'da Cəmi Qaya ekspedisiyası yaradıldı. Qədim insanların sosial həyat tərzini, ideologiyasını, müxtəlif adət-ənənələrini özündə əks etdirən qayaüstü rəsimlər, qiymətli təsviri sənət əsərləri olmaqla yanaşı, bir növ bəşəriyyətin ilkin inkişaf mərhələlərini əks etdirən sirli piktoqrafik yazılardır. Tədqiqat aparan zaman qayaüstü rəsimlərin tarixi də meydana çıxdı. Məsələn, bir çox alimlərimiz qayaüstü rəsimlərin eradan əvvəl 4-cü, 2-ci minilliyə aid olduğunu deyirlər, amma burada son dövrlər Şərur rayonunun Ovçular Təpəsi deyilən arxeoloji qazıntı aparılan yerindən çıxan küpələr üzərində olan təsvirlərlə Cəmi Qayadakı təsvirlərin eyni stildə çəkilməsi göstərir ki, bu 4-cü minillik deyil, eradan əvvəl 5-ci minillik, yəni 7 minillik bundan qabaq qayaüstü rəsimlər çəkilməyə başlayır. Qızyalın çuxurunda çəkilmiş rəsimlərin altında daha qədim rəsimlər var. Hətta onların üzərlərini ultrabənövşə şüaları yandırıb, onun altında qədim rəsimlər var. Və gələcəkdə bunların elə bir şey tədqiq olarsa, bu daha da uzana bilər. Amma ümumiyyətlə, eradan əvvəl 5-ci, 2-ci minillik arasında intensiv olaraq bu qayaüstü rəsimlər çəkilir. Cəmi Qaya abidəsinin qorunub saxlanması və öyrənilməsi hər zaman diqqət mərkəzində olub və burada bir çox mühüm tədqiqatlar aparılıb. Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin Ordubad rayonundakı Cəmi Qaya abidəsinin tədqiq edilməsi haqqında 2001-ci il 26 aprel tarixli sərəncamına əsasən abidə ətraflı tədqiq olunub. Cəmi Qaya tarix bədii qoruğu yaradılıb. Bu tarixi abidənin təbliğ olunması istiqamətində atılan daha bir mühüm addım isə Cəmi Qaya Tarix Bədii Qoruğu və Muzeyinin yaradılmasıdır. 2013-cü ildə fəaliyyətə başlayan muzeydə üzərində rəsimlər olan daşlar, Cəmi Qayada aparılan tədqiqat işlərinə aid müxtəlif kitablar, qəzetlər, fotoşəkillər, rəsimlərin fotoşəkilləri, eləcə də Naxçıvanın 5000 illik şəhər mədəniyyəti tarixinə aid elmi simpoziumların materialları toplanıb. Muzey istifadəyə veriləndə 184 eksponat vardı. Hal-hazırda 220 eksponat mövcuddur. Mən onu da qeyd edeyim ki, 2016-cı ildə Cəmi Qayada qayaüstü rəsmlərin qeydiyyatı aparılmışdır ki, bu qeydiyyat zamanı məlum olmuşdur ki, qayaüstü daşların sayı 2020, qayaüstü rəsmlərin sayı isə 7384 olmuşdur. Xalqımızın tarixi etnografiyası və arxeologiyası üçün mühüm əhəmiyyətə malik olan
beşer tarixinin ilkin təkamül çağlarından xəbər verən Cəmqaya abidəsi, qədim insanların dini, ideoloji, mifoloji, siyasi görüşlərinə əks etdirən qayaüstü rəsimlər toplusudur. Bu rəsimlər, qiymətli tarixi və təsviri sənət nümunələri kimi bundan sonra da tariximizin və mədəniyyətimizin ilkin inkişaf mərhələlərini xronoloji ardıcıllıqla izləməyə və öyrənməyə imkan verəcək. Ona görə də tariximizin əks sədası olan bu cür abidələri öyrənmək, qorumaq və təbliğ etmək hər kəsin vətəndaşlıq amalına çevrilməlidir. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədrinin də dediyi kimi, hər bir yerin tarixi yalnız kitablarda deyil, onun torpağında, tikililərində, abidələrində yaşayır. Tarixini, vətənini sevən insanlar abidələri qoruyub gələcək nəsillərə ötürməlidir. Hər birimiz tariximizlə qürur hissi keçirməli. Bütün dünyaya göstərməliyik ki, ulu babalarımız, əcdadlarımız belə zəngin tarixə malik olublar. Məsələ buna görə də Cəmqaya abidəsində aparılan tədqiqatlar daha dolğun və əsaslı şəkildə ilk dəfə olaraq Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədrinin layihə rəhbərliyi ilə nəşr olunan Cəmqaya qayaüstü rəsimləri adlı fundamental kitabında qeydə alınıb. Elə biləm gələcəkdə Cəmqaya qayaüstü rəsimləri kitabından sonra Cəmqaya rəsimlərinin elektron qeydiyyata alınması məsələsi ortaya çıxır. Yəni bu vacib görsənir. Elə biləm biz gələcəkdə bu işi də layiqincə yerinə yetirəcək və hər bir daşın harada yerləşdiyi iki GPS-lə, yəni qoşa GPS-lə müəyyənləşdirib elektron variantını hazırlayacaq. Kitaba ilk dəfə olaraq Cəmqaya təsvirlərinin yerləşdikləri ərazilərin sahəsi çox dəqiqliklə hesablanıb, kitaba daxil olan təsvirlərin fotoşəkilləri qeydə alındığı ərazilərin ardıcıllığı üzrə verilib, hər bir şəklin altında daşın materialı, ölçüsü qısa təsvir olunub. Nurlan Sadiqov, Nurlan Əhmədova, Rəşad Əhbərov xəbərlər.